bir paylaşmak istiyorum. İnasını çekmiyor. Faydalı tutmak. Böyle şikayet daha kolay. Evet. Her doğrudan polise konuşur. Orta yaşlı bir kişiydi. Eyni vaxta daxil olduq liftdə. Biz 7-ci mərtəbədə yaşayırıq. Düyməni bastım 7-ni. Yəni arxam həmin şəxsə tərəf idi. Liftin qapısı bağlanan kimi yəni, adam arxadan yapışdı məndən. Yəni bir əli ilə çənəmdən belə çox möhkəm sıxdı məni. Dəhşətli bir ağrı verdi mənə. Digər əli ilə belə bıçağı dirədi. Bu nahiyədə yəni yerləri də qalıb, bir deşdi, deşilib buralar. Yəni çıxartdı o bir neçə saniyənin içində bıçağı bir də saldı. Ona görə iki ayrı-ayrı izlər qalıb. Mən qayıtdı ki, sən ağıllanmadın və burdan möhkəm sıxa-sıxa. Və qızımın ünvanına çox ağır, yəni öz tərbiyəsinə uyğun bir söz işlətdi, təhdid edircəsinə. Yəni təhdid xarakterli və biabırçı bir söz işlətdi. Lift həmin o saniyələrdə 7-yə qalxdı. Və belə başa düşdüm ki, 7-ci mərtəbəyə qalxanda adam saxlamadı lifti. Yəni qapı açıldı, mən atdım özümü bayıra. Olar mı? Sən Aytaçı çəksin, sonra sən də çəkərsən. Şübhəm var və şübhəm də bu Nərmin olayı ilə bağlıdır. Çünki o da ondan irəli gəlir ki, məhz o təhdid zəngi də bu son vaxtlarda yeri gəlmişkən mən son vaxtlar məhz bu olayla bağlı araşdırmalar daha çox aparıram və bəlkə də bu olayla bağlı ən çox yayımlayan, materiallar yayımlayan jurnalistlərdən biri mənəm. Güman və bu olay da ölkədə çox səs-küy doğuran bir hadisədir və çox müəmmalı bir hadisədir. Və güman o baxımdan yeri gəlmişkən düşünürəm ki, bu olayın üstünün açılmasını istəməyən müəyyən qüvvələr var. Olar mı? Hə, olar. İnasını çekmiyor.